Allah bütün şəhidlərimizə amin. Amin. Allah razı olsun. Analar, əziz atalar və əziz bizim gələcəyimiz olan gür balalarımız. Bugün neçə-neçə erməni mövqeylərini öz sərrast atəşi ilə darmadağın eləyən bizim tankımız Mahmudov Elçinin cənnətdəki mövlud günə yetişmiş. Həmişə olduğu kimi bu gündə bu gözəl tədbirimizdə bizim həmişə yanımızda olan Ağdam rayon İcra Hakimiyyətinin şəhid ailələrinin işləri üzrə şöbə müdiri Samir müəllimin mavini Elmi müəllim iştirak eləyir. O cümlədən Quzanlı bir qəsəbəsinin icra nümayəndəsi kollektivi ilə birlikdə və bizim şəhər Kəngərli icra nümayəndəsi Tanlar müəllim və şəhidimizin təhsil aldığı Quzanlı bir qəsəbə tam orta məktəbinin müəllim və şagird kollektivi iştirak eləyir. Və onlarla yanaşı bizim həmişə onun qəhrəmanlığından danışdığımız Rahim Məmmədovun qardaşı, Rahim Məmmədov adına Döyüş Şöhrət Muzeyinin rəhbəri Sahib müəllim bugünlərin burada iştirak eləyir. Sizin hər biriniz bilməliyik ki, biz bugün şəhid qardaşlarımızın sayəsində bütövləşmiş Azərbaycanın övladlarıyıq. Bunlar öz şirin canlarından keçdilər ki, biz torpağın üstündə rahat gəzək. Və bizim yeraltı sərvətlərimizdən tək neftimiz, qızılımız deyil. Ağ qızıl, qara qızıl. Bizim yeraltı sərvətimiz bizim şəhidlərimizdir. Biz həmişə, hər zaman onları yada salmalıyıq. Və mən istərdim ki, elə Quzanlı bir qəsəbə icra nümayəndəsi, bizim hamımızın sevimimiz Elm müəllimə sözü verim. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Elçin Mahmudov bizim doğrudan da çox vətənpərvər bir oğlan idi. Yəni bunu şəhidin zirvəsinə uzanmaqdan da bir daha bir hadisə sübut elədi. Hər dəfə qəsəbəmizdə tədbirlər keçiriləndə, tədbir olanda gəlib çox ürəklər iştirak edirdi. Ən çox da gəldiyi demək olar tədbirlər, hamısı vətənpərvər mövzularda olan tədbirlərə daha çox can atırdı. Hər dəfə bizlə elə şəxsi mənlə münasibəti də var idi. Söhbət eləyəndə o ancaq vətənpərvər mövzularda söhbətə üstünlük verərdi. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, Allah Elçin qardaşımızə rəhmət eləsin. Bu günlərin hər kəsin başı uca olmalıdır, çünki torpaqlarımız işğaldan azad olunur. O da şəhidlərimizin qanı sanı baxasına, qazilərimizin sağlamlıqlarını itirməsi nəticəsində olubdur. Allah qazilərimizə can sağlığı versin, Allah cənab prezidenti qorusun, Ali Baş Komandanı qorusun, Allah tutar şəhidlərimizə rəhmət eləsin. Çox sağ olun, təşəkkür edirəm. Və bugün bizlə yanaşı mən həmişə bunu deyirəm. Bizim igid qəhrəman oğullarımız igidliyi, qəhrəmanlığı 1-ci Qarabağ müharibəsində döyüşən əmlərindən, daylarından, özlərinin atalarından öyrəndilər. Və gələcək nəslimiz də igidliyi, qəhrəmanlığı bizim bax bu şəhidlərimizdən öyrənəcək. Mən istərdim ki, Quzanlı bir qəsəbə tam orta məktəbinin direktoru, həm direktoru, həm də 1-ci Qarabağ müharibəsinin döyüşçüsü. Söz verək Hikmət müəllimə, buyurun. Hörmətli tədbir iştirakçıları, birinci növbədə deyək ki, Allah bütün şəhidlərimizə rəhmət eləsin. İkincisi, şəhidlər ölməz, vətən bölünməz ifadəsini həmişə biz örnək kimi və yaxud da ki, həmişə bu ifadədən istifadə edir, nə gözəl ifadədir. Bəli, bugün istər şəhid anası, istərsə də bunlar hamısı bizim balalarımızdır. Hamı üçün əzizdir və unudulmayan bir şəxslərdir.
odur ki, heç vaxt ağlamağına dəyməz. Belə ki, mən həmişə çox uzun zaman danışmayacağım. Bütün o tədbirlərdə özümün daxilində bir iş fikirləşirdim. Deyirdim ki, görən nə vaxta qədər bu millət ağlayacaq. Amma şükürlər olsun. O ifadələr çox keçmədi, amma uzun müddət mənim narahat edildi. Bəli, ölsək də, necə olsaq da, həmişə düz baxmağı özümüzə örnək saymalıyıq. Allah Teala'dan arzu edək ki, bütün şəhidlərimizin hamısına Allah rəhmət eləsin. Şəhid ailələrinə və eyni zamanda hamımıza dözüm arzulayaq. Çünki bu şəkillərə baxanda təkcə şəhid anaları deyil, eləcə də bizim hər birimizin qəlbimizdən qara qanlar keçir. Amma bu qara qan deyil, bu doğrudan da qırmızı qandır. Niyə? Ona görə ki, əbədi olaraq, mən əminəm ki, əbədi olaraq, bax bu şəhidlər, şəhidlərin hesabına bu millət həmişə düz baxacaq bir-birinin özünə və düşmən üçün də o elə bir ki, bir sipər olacaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin və yerdə qalanlarına da, köylükdə bu Azərbaycan millətinə səbir, dözüm və həmişə mətin olmağı arzu edirəm. Allah rəhmət eləsin. Diqqətinizə görə minnətdarım. Sağ olun, təşəkkür edirik. Sağ olun. Və bu günlərim Elçin qardaşımızın təhsil aldığı Uzanlıqlı Qəsəbə Tamırsa Məktəbinin şagirdləri öz həmləri üçün, dayları üçün şiir boxçası ilə qonaq gəlirlər. Gəlin, indi isə onları dinləyin. İnan ki, sənsizlik yaman çətindir. Necə alışaq ki biz yoxluğuna? Qələbə sevinci yaşatdın bizə. Ey şəhid, əyilib başım ruhuna. Ey gid, sən artıq yüksəklərdəsən. Bizim tək insanlar heyrandır sənə. Köçərək dünyadan zaban yaşında çatdın insanlığın ən zirvəsinə. Bu fani dünyaya aldanmadın sən. Bizim gözümüzdə uca dağ oldun. Bizlərə bu fani dünyanı verən Allahın önündə üzağ oldun. Sən öz hünərinlə tarix yazmışsan. Heç nədən qorxmayan ürəkli ölçün. Bu yurtdan düşməni özün qovmuşsan. Azaddır torpağın mahmud ölçün. Qoparmayın şəhid adlı yaramı. Düşmənlər duymasın bu fəryadımı. Bilmirəm, sevinim, ya ağlayım mı? Adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Ay ana, saçını dərddən ağartma, gəlib gedənlərdən oğlunu sorma. Qara bəxtim deyib yanma, alışma. Adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Həyatda candan şirin deyil nə var? Şirin candan keçdi vətən üçün onlar. Əlbət yaşayacaq belə oğullar. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Vətənin köməyə ehtiyacında yetdilər imdada dar ayağında. Qanların tökdülər torpağı uğrunda. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Aşağıda buyursun, şəhidimizin ruhuna dua oxusun. Allahümme salli alə Muhammedin və əli Muhammed. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Yusabbihu lillahi mə fissəmavati və mə fil ardil məlikil quddusul azizil həkim. يا أيها الذين آمنوا إذا نودي للصلاة من يوم الجمعة صدق الله العلي العظيم وصدق رسوله النبي الكريم
نحن لذلك من الشاهدين والشاكرين والحمد لله رب العالمين آمين يا رب العالمين. قال تبارك وتعالى في كتابه الكريم إن الله وملائكته يصلون على النبي يا أيها الذين آمنوا صلوا عليه وسلموا تسليما. اللهم صل على محمد وآل محمد. سبحان ربك رب العزة عما يصفون وسلام على المرسلين والحمد لله رب العالمين آمين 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 يا رب العالمين. إلهي آمين. اللهم احفظ للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات وإلى روح المرحوم المحفوظ المعلوم. إلهي وخذوا مبارك أزمة سورة ثوابا يحفظ أزمة زيارة سجل قردشلارم بازلارم سرحيم ذكر edirəm. Mərhum şəhid balamız Elçin Cəmiloğlunun ruhuna, onun ruhu şad və cəmi burada uyuyan şəhid balalarımızın ruhlarına, onların ruhları şad və cəmi Azərbaycanımızın bütövlüyü uğrunda canın fəda vermiş, sinəsini sipər etmiş şəhid qardaşlarımızın, şəhid balalarımızın ruhlarına, onların ruhları şad və bi haqqı Muhammedin alih və bi hürməti surətil mübarəkətil Fatiha-tima salavat. Allahümme salli ala Muhammed ve Ali Muhammed.